Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Wa usalli wa assallimu ala abdihī wa rasūlihī Muhammadil Amin wa ala alihi wa sahbihi ajma'in. Çox dəyərli və əziz izləyicilər, qardaşlar və həmin bacılar ki, onlar bu dərsləri izləyirlər. Biz mübarək Ramazan ayındayıq. Və əfsuslar olsun ki, insanların çoxusu bu mübarək aya qarşı biqanətdir, biqanətdir əgəten və onun yəni ayın şərəfini tam idrak edəmirlər. Elə başlayıq bununla. E, Baxırsan görəsən ki, hamı qruplardadır, hamı WhatsApp-dadır. Birisi açar ki, bir cüz oxumağa, bir səhifəni qurtarmamış, səhifənin ortasına çatmamış, həmin mesaj gəlir. Mesaja baxar, səhfəyə baxır, səhfəyə baxır, mesaja baxar. Nəticədə normalda bu keşk olmamışdan qabaq yadıza salan 15 ilmi bundan qabaq siz 2 saatda 2 cüzü 3 cüzü oxuyurdunuz. İndi 2 saatda 2 səhifə oxuya bilməsiniz bax bunun əlindən. Mən mən tövsiyə edirəm öz nəfsimə, sonra bütün qardaş babacalara. Quran oxumağa başlayanda bunu uçuş rejimini boyun, tamamilə söndürün. Qoyun bura və başlayın oxumağa. Oxuyun ta yorulana kimi. Oxuyun ta yorulana kimi 1 cüz, 2 cüz, 3 cüz nə qədər Allah təala yazıbsa. Bitəndən sonra açın və baxın kimlər sizi arayır, axtarır, nə ehtiyaclar və veseylərlə. Amma belə bu açıq şəkildə və hər dəqiqədə buna səssiz gəlir, siqnallı səslər gəlir. Belə belə Quran xətim olmur. Və biz əfsuslar olsun ki, qorxuruq ki, bu ayə öz üzərimizə düşmən həqiq və hüccət olaraq eləcək. Qiyamət günü Ramazan şikayət eləyəcək, bilirsinizsə onu. Eləcək qiyamət günü Quranda şikayət eləyəcək. Yəni qiyamət günü Allah Subhanahu Taala eee bəzi eee subhanallah məqamlara ə, sürət verəcəkdir. Məsələn şun gəlib ki, qiyamət günü Əl-Baqara surəsi ilə Əl-İmran surəsi zəhrəman olacaqdır. Eee həmçinin gəlib ki El-Baqara Al surəsi, Al-İmrân El surəsi köyüdə, köyüdə nəhəng qaraltı bulud olacaqdır. Sanki buludun içi bütün quşlardan ibarətdir. Bu El-Baqara surəsi, Al-İmrân El surəsi onu əzbərləyib, hərfinin məxrəcinin tilavətini və tətbiq eləyib, iman edib onun <coughs> mütəşəbbih ayətlərinə və əməl elib möhkəm ayətlərinə. Həmin o bulud, nəhəng bulud kiamət günü danışacaqdır. O zəhramandır. El-Bakara, Al Ali İmran suresi gelip sahibi için El-Bakara Al ve Ali İmran suresi ezberleyen için şefaat edecektir. Diyecek ki ey Rabbim bak bu kulum bizi ezberledi. El-Bakara, Al Ali İmran suresi izin ver biz onu götürek cennete para koyak. Ve Allah, ın Allah ın diyecek ki sizindir götürün. Yani hem şimdi Kur'an hem Ramazan ayı. Nece ne cür keyfiyetlerini kıyamet günü göreceksiniz. Ramazan ayı gelecek diyecek ki ey Rabbim bak bu kulları beni zayi etti. Mən günərləri düşmən olaraq kəsilmişəm. Onların ələninə gəldikəmişəm. Mən Quran ay idi. Və həmçinin Ramazan gəlib şahid olacaq. Ey Rəbbim, bax bu qullarım yuxularını mənə görə haram etdilər. Yuxularına haram qatdılar mənə görə. Nə gecə yatdılar, nə gündüz yatdılar. Ramazan ay boyu məni oxudular, tilavət etdilər. Ey Rəbbim, izn ver onlara cənnətə bırmaq şəfaətçi olum. Allah Subhanahu taala qiyamət günü Yani bu, bu ay azametli aydır kardeşler. Bu ay azametli aydır. Yani Kur'an-ı Kerim nazilin olan ayettir. Ve Ramazan ya bizim lehimize hüccettir ya elehimize hüccettir. Ya o bize şefaatçi bir dosttur, hilaskarımızdır. Ya da ki o bizi kafamızdan, yani arkamızdan, boynumuzdan, küreğimizden ee, tabiri doğrusa tepih vurup o da daha da süratli atan bir düşmanımızdır. Onu bilin. Yani bu ay, bu ay kıyamet günü yani hacic olarak hüccetleşme için gelecektir. Yani insanlar her ne der ki ne etmiler ki hansı aydadılar. Allah bu ay bu hakkında buyurur ki vel kitabil mubin and ki apaça kitaba inna enzelnahu fi leyleti mübareketin inna kunna mundirin biz onu mübarek bir geceden nazil ettik. Hakikaten hey biz odla korkudanık. yəni inzar edənlərik. İnna anzalnahu fi laylatil qadr, şəhəgə biz onu qədir gecəsindən nazil etdik. Və bu ayda, yəni Qurani xatimlədin. E, və əfsüzlər e, olsun ki, insanların artıq bu sual verənlər arasında əvvəllər həm sual verərdi. Yadma gəlir uzun illər bundan qabaq, hətta 15-20 il bundan qabaq, sizin qardaşlarınız, həmişə bacılar yazıları yazardı ki, "Qardaşım, mən qalmışdım axirincə dəfə Nisa surəsində. İndi təzədən Əliflə minləndən başlayımma Əlbəqara surə Fatiha surəsindən?" Belə suallar gələrdi bizə çoxlu. İndi belə sual verən yoxdur. Bu deməkdir ki, insanlar Qurandan soyuyublar. İnsanlar Qurandan uzaq düşüblər. Artıq Quran xətim olunmur. Artıq Quran xətim olunmur. Subhanallah. Gedimdə insanlar geyre də namazında Qur'anı 3 gündən bir xatəm eləyərdilər özündən. Böyük dahi insanlar hətta Qur'anı bir gecədə xatəm eləyərdilər. İmam Şəfi, İmam Malik kimi insanlar. Düzdür, məkruhdur bir gündə eləmək, amma insan Qur'anın hafizidirsə, təfsirin hafizidirsə, məna tərcüməsinin hafizidirsə, onun şanında sürətlə oxumaq icazəli ola bilər niyə görə? Çünki o on, sizdə onun mənasını bilir. Təfsirini ezbər bilir. Eee, qadağa nə üçün gəlmişdi? Illə cadaha səbəbi çünki 3 gündən artıq, yəni 3 gündən tez oxuyan insan onu təəmmül edə bilməz. Onun mənasını düşə bilməz söhbət gedir ərəb dilini bilənlərdən. Onu öz doğma dili kimi oxumağa bilənlərdən. Bu ay Allah Subhanahu taala-nın bir mövsumudur. Elə bir ki, bax təsvirin ticarətdesən. İl ərzində müəyyən bir mövzular var ki, o mövzuda yalnız, yəni sən belə deyək də qaz vurub qazan doldura bilərsən, düzdürmü? Yəni çöküldü karolu, çökürdü qazanc olur. Bu mövsüm müvzum, axirət mövsümüdür. Bu mövsüm, yəni mənəvi bazardır. Bu mövsüm, yəni axirət bazarıdır. Ortaya qoyulan mal çox dəyərli maldır. Cənnətdir. Əleyhinnəsilatullahil <laughs> cənnəh. Allah Təalanın qoyduğu təklif etdiyi mal cənnətdir. Ortaya qoyulan mal çox dəyərli maldır. Odundan bir dəfəli qurtulmaq. Yəni bu ayda kim Rəbbini razı qoyarsa ay onun lehine şahit olarsa bu ayda her akşam Allah Teala bakır kim daha hak etti o kulunu bir defalık evvelen ve ahiren oddan azad edir. Yani sana bu şans verilmişti. Bu Ramazan ayında özünü oddan bir defelik kurtarma şansı. Sen onu zayıf edin. Sen onun geldiğini bilmedin. Sen bütün gün telefonda oyun oynadın, PlayStation oynadın, İgra oynadın, ne bileyim, Kur'an'ı açmadın, Kur'an'ı hatim eylemedin. Həmçinin orucun mahiyyəti oruc bir məktəb mədrəsəsidir. Allah Subhanahu Taala-nın bizim ac, susuz qalmağımıza ehtiyacı odur. Bu bizim təqvamızı yoxlamaqdan ötrü bir ibadətdir. Zaten hədis şerifdə Allah Subhanahu Taala buyurur ki, yəni Allahın peyğəmbəri üzrünə salam olsun buyurur ki, mən ləmiyəda qavləzzur belə əməlləri belə o kimidir. Kim e, pis sözləri, söyüşü, çirkin sözləri və pis əməlləri tərk etməsə, Allahın beləsinin ac və susuz qalmasına yoktur. ehtiyacı yoktur. Ehtiyacı yoxdur. Yəni oruc ac qalmaq və susuz qalmaq deyil. Orca orucda, orucda sənin hiss etməlisən ki, bax bu günlər mən hər dəfə baxa biləcəyim şeylərə baxa bilmirəm çünki orucam. Hər dəfə eşidəcəyim şeyləri qulağım eşidə bilməz orucam. Hər dəfə danışmaq istədiyim, hətta lağlağa, hətta anekdot, hətta latifə, hətta boş söhbət, hətta adi bu baş söhbətdəki eləməm sayılır, yenəc yani, günahlardan da sayılmır bəziləri eləməm. Yəni elmasa daha ah, yaxşıdır. Onu belə eləmirsən ki, orucun səbəbini niyə götürməldiki? Orucun səbəbini niyə yeməldiki? Yəni oruc elə bir mədrəsədir. Sən orucdan həzz almalısan. Köhnə kişilər, səhabələr orucdan həzz alırdılar. Orucda keçirtdiyi o susuzluq var, e, boğazdan çıxan səs var, e, o asancı var, e, susuzluq var. Onlardan həzz alardılar ki, bax bu Allahçındır. Madam ki bu susuzluq, bu dözümsüzlük, bu bu səbir Allahçındırsa, elə bu özü də nədir? Onlara həzz verərdik gör bu kimçəndir. Onlar bunu Allah'a yaxınlaşdıranlardan elədilər. E, yəni subhanallah, hətta dünyadan onlardan böyük höcəndə deyərdik ki, mən dünyada qalmağıma görə e, ağlamıram ki, dünyadan köçürəm, e, yəni daraxacam. E, Zama al havajr deyirlər. Yəni o boğazın isti ə qız mərhəbədə Allah üçün yəni susuz qalması gecələri, gündüzləri üçün və həmçinin gecəli namazlar üçün darıxdıqdıma görə, dünyadan köçdümə görə aldıram. Belə deyirlər. E, bu ayda Allah Subhanahu taala, yəni təsərrübu bu ayın hər e, günü və gecəsi rəhmat, mağfirət və oddan azad olmaqdır. O ki qaldı onun ilk 10 on günü rəhmat, ortaq günü, mağfirət, axır 10 günü oddan azad olmaq bu hədis zəifdir. Səhi odur ki, digər hədislərdə gəlib ki, bu Ramazanın hər gecəsində Allahutaala-nın oddan azad etdiyi kəslər var. Allahutaala qullarına tapşırır mələklərə. Baxın görün ki, hansı qul oddan azad etməyi özünə haqq etmişdir. Mücəzzi mələklər dedik ki, ey Rəbbim, qulun təravih namazına gedirdi, anası ağrıyırdı, narahat idi o e, xəstə idi dedi oğlum getmə bəs mənim yanında kim qalsın və səhərə kimi anasının misajın ayağını ovmağa başladı və tera və namazından qaldı halbuki tera və namazına gedib onu bütövlə qılanlardan idi. Yəni bu ayda subhanallah sən bilmirsən ki hansı əməllənsə Allah'a yaxınlaşa bilərsən. Allahutaala e, kerəm sahib idi istəsə yazar qullarına əmr edər ki yazın tera və namazını tam qıldı və həmin terafi namaza gecə namazından yazıldı ona və həmin o namazdır ki o namaz haqqında peyğəmbərim ibadəsi ilə xəbər vermişdim ki kim ramazan da iman ilə qalxarsa mükafatdan Allah tə vaxtında bağışlayıram yazın ki qulun bağışlandı üstəlik ki qulun bir nəy bu gecə məni razı qoydu Yəni mənim üçün mənim izam kimi icazətəcə adam kimi bir çox şeyləri tərk etdi və inanırıb e, ki, eşək yoxdu ki, o bunu edərdi, əgər anası xəş etməsəydi, ehtiyac sahibi olmasaydı, qulunu oddan azad eləyindi. Yəni sən bilmirsən ki, hansı əməllə sən həmin gecə oddan azad olubsən. Yəni bu Ramazan əzəmətlidir. Ramazanda insanların çoxsu, e, hətta insanlar e, Ramazanı terk edemirler. Olay ki Ramazan bir bayram festivalidir. Ramazan bir restoranı bağlamak ve iftar e, zövgü yaşamaktır. Baksın sen görürsen ki restoranlar Ramazanda dolar. Ham insanlar iftara gelirler. Ve müzik sadalar altında restoranda iftar açılırlar. Böyle Ramazan olmur. Bu Ramazan değil. Bu başka bir şey değil. Böyle Ramazan olmur. Ve görürsen ki Subhanallah yani teravih namazı yok. Teravih namazı men Ramazan iman ve ihtisaben gufira lehu ma taqaddama min Hədis-şerifdə kim Ramazanı iman ilə mükafatına Allahdan umaraqdan səbir edərəkdən qalxarsa nə yani, tele namazlarına keçmiş günahlar bağışlanar. Həmçinin mənsum Ramazanı iman və ahdi səbən gufrəlləh məat qədəm edən bih kim Ramazanı iman və mükafatını Allahdan umaraqdan o səbir göstərib tutarsa oruçmaq necədir? Yani oruç kıyamet gününde diyecek ki ey Rabbim, ey Rabbim senin kulun senin izzet ve celalin için, senin hatrın için şehvetine eee yani iştahına, açlığına, susuzluğuna hamisine mani oldu yani. Yemede, içmede her şeye qadan ilelen sana göre ya Rabbim. Hadis-i şerifte Buhari'nin hadisinde, Sahih Buhari'de geçir. Hadis-i kutsıda buyurur ki Allah Nebici sallallahu aleyhi ve sellem buyurdu ki Allah Tebaraka ve Teala böyle söyledi. kullu amel ibn Adem'e lahu illa sıyam. Adem evladının bütün amelleri onun özü içindir. İlla <laughs> sıyam. yalnız oruçlar istisnadır. Fe innehu li oruç benimdir. Ve ana ecizi bihi orucun da mükafatını özüm vereceğim. Orucun da mükafatını özüm vereceğim. Hadi sallallahu aleyhi ve sellem ala nebiyina Muhammed ve ala alihi ve sahbihi ecmaîn.